Rəsmilər yanğının bazar günü gecədən başladığını və küləyin köməyi ilə sürətlə ətrafa yayıldığını bildirib. Mən pərdəni açanda evimin arxasında alovu gördüm. Əlbəttə, çox qorxdum və küçəyə qaçdım. Hamı yanğın, yanğın, qaçın deyə qışqırırdı. Yanğın çox sürətlə irəliləyirdi. Xilas edicilər yalnız insanları alovun gəldiyi yerdən çıxara bildilər. Keçən gecədən səhərə qədər küləyin sürəti saatda 80 km idi və alov şimal bölgəsinə və Sakramento mahalına doğru irəlilədi. Bu da alovun tez bir zamanda böyük sahəyə yayılmasına səbəb oldu. Külək alovu Santa Rosa şəhərinə yönəltdi və şəhərdəki univermaq, xəstəxanalar və evlər yanmağa başladı. Gecə boyu 1500-dən çox şəxsi və ticarət obyekti yandı. Ən böyük yanğın üzüm bağları və şərab istehsalı ilə məşhur olan Napa mahalında oldu. Yerli rəsmilər deyirlər ki, belə yanğınla yalnız havadan mübarizə aparmaq olar. Bütün hava resurslarının səfərbər edilməsi bizim mahal və departamentin prioritidir. İndiki vəziyyəti alovun qarşısına çıxa və yanğının artmasına heç cürə mane ola bilmirik. Kaliforniya Milli Qvardiyası xilas etmə və evakuasiya işlərində yardım edir. Biz xəsarət alanları Kaliforniyanın şimalındakı yanğın mərkəzlərinə çatdırmaq üçün 3 tibbi evakuasiya vertolyotu ayırmışıq. Biz eləcə də Napa'ya 6 yanğını söndürən vertolyot və evakuasiya yardımı üçün 100 nəfərdən ibarət hərbi polis göndərmişik. Kaliforniya qubernatoru Jerry Brown ştatın yanğınlar baş verdiyi bölgəsində fövqəladə vəziyyət elan edib. Fövqəladə fondlar evlərini tərk etmiş minlərlə insan üçün müvəqqəti sığınacaqları və yanğın söndürmə səylərini maliyyələşdirəcək. Bizim evakuasiya olunanlar üçün xəstəxanalarımız var. Bizim evakuasiya üçün yerlərimiz var ki, həmin yerlərdə xüsusi qayğıya ehtiyacı olan insanlara, ümumiyyətlə xüsusi ehtiyacı olan əhaliyə yardım edilir. Rəsmilər Kaliforniyanın cənub bölgəsinin yanğınları yayan küləyə görə təhlükə altında olduğu barədə xəbərdarlıq verib. Yerli əhaliyə evakuasiya üçün hazır olmaları tövsiyə edilib.